Hörmətli sədarət, hörmətli məclis, əslində düzünü deyim ki, bu çıxışlara qulaq asandan sonra və bugün ümumiyyətlə səhərdən gedən müzakirələri dinləyəndən sonra adam fikirləşir ki, bu Milli Məclisdə danışmağın nə mənası? Bir halda ki, biz 2 ildən artıq burada əlavə o yarım saatda dediyimiz fikirlər, məclisdə qanunların müzakirəsi zamanı elədiyimiz təkliflər, demək olar ki, heç biri nəzərə alınmır. Alınmırsa, onda danışmağın nə mənası? Elə gəlsin qanunlar səs verə qurtarsın bütün məsələlər bununla. Məsələn, mən bu 2 ildə elədiyimiz çıxışlar cari məsələlərlə bağlı, ölkənin müxtəlif problemləri ilə bağlı elə dediyimiz sözlərin heç biri əgər buradan Milli Məclisdən rəsmi məktublarla lazımi dövlət idarələrində getmir, onlardan cavab tələb olunmur. O təkliflərin heç birinin ən ağıllısı da, ən ağılsızı da belə deyək. Amma bunun bir real nəticəsi yoxdursa, biz ancaq özümüz deyib özümüz eşidiriksə və yaxud burada deyilən fikirlərin bəziləri mətbuata təhrif olunmuş ya olunmamış bir şəkildə sızır, ancaq məclisin sözü mətbuatla xalqa çatırsa, real bir nəticəsi yoxdursa, ondan bu məclisin nə mənası və bu